Bakıda bərbərxanada 28 yaşlı gənc qətli yetirilib, cinayət işi başlanılıb. Bu barədə Nəsimi rayon prokurorluğundan məlumat verilib. Bildirilib ki, dekabrın 16-sında saat 14 radələrində paytaxtın Nəsimi rayonu ərazisində 94-cü il təvəllüdlü İlkin qurbanlının öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılan araşdırmalardan zərər çəkmişin tanışı 94-cü il təvəllüdlü İsmət Qədirovun şəxsi münasibətlər zəminində aralarında yaranan münaqişə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək İlkin qurbanlını qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən olunub. Faktla bağlı Nəsimi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi açılıb. İsmət Qədirov şübhəli şəxs qismində tutulub, hazırda iş üzrə istintaq davam edir.